Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Əziz izleyiciler, videoya keçməzdən əvvəl videonu beğenmeyi, kanala abunə olmağı unutmayın. Hər birinizi öncədən təşəkkürlər. İskender raket kompleksiklerinin heç biri Dağlıq Qarabağ münaqişəsi vaxtı tətbiq olunmayıb. Bizdə olan obyektiv və etibarlı məlumatlara görə, o cümlədən obyektiv nəzarət sisteminin təsdiqlədiyi məlumatlara görə, Dağlıq Qarabağ münaqişəsi zamanı heç bir İskender raket kompleksi tətbiq olunmayıb deyə vurgulanıb. Rusiya Müdafiə Nazirliyindən bildirib ki, raketlər hamısı Ermənistan Silahlı Qüvvələrinin anbarlandadır.